Nəriman Süleymanov, birinci cığır. Südabə xala həmişə səhər tezdən durar, uşaqları qalxana dək lazım olan işləri görər, onlar üçün çay çörək hazırlayardı. Bu səhərdə hamıdan qabaq oyandı. Qalxmaq istədi, amma gördü ki, canı ağrıyır. Durmağa da həvəsi yoxdur. Bildi ki, xəstələnib. Yerinin içində astadan öz-özünə danışdı. Mən durmasam iş aşmaz. Gedim bulaqdan su gətirim. Çay qoymaq lazımdır. Hələ uşaqlar əl-üzlərini də yuyacaqlar. Sən demə, evdə qoca nənə oyaqmış. Ay Südabə, yaman qar yağıb, dedi. Əynini qalın elə. Canında üşütməsi olan Südabə xala dedi. Tərs kimi də özüm də xəstələnmişəm. Eləsə, durma yerindən. Qoca nənə Südabə xalanın qalxmasına etiraz elədi. Bəs evin işi necə olsun? Maşallah, yekə uşaqlardır. İndi onları qaldıraram. Hərəsi bir işin qulpundan yapışar. Mən özüm də evdəyəm. Südabə xala razılaşıb yerinə uzandı. Qoca nənə durub geyindi. Sonra nəvələrindən birinin çarpayısına yaxınlaşdı və onu dümsüklədi. Elxan, Elxan, dur get bulaqdan su gətir, çay qoyaq, xörək hazırlayaq. Elxan durdu. Bir dəqiqənin içində geyindi. Vedrəni götürüb eşiyə çıxdı və tezcə də əsə-əsə içəri girdi. Bu, o qədər qar yağıb ki, dedi. Yol iz görünmür, qoy bulağa iz düşsün, sonra gedərəm. Qoca nənə o birisi nəvəsinə yaxınlaşdı. Kamran, Kamran, dur get bulaqdan su gətir, çay qoyaq, xörək hazırlayaq. Kamran oyanıb qalxdı. Tezcə əsə-əsə içəri girdi. Bu, o qədər qar yağıb ki, dedi. Yol iz görünmür. Qoy bulağa iz düşsün, sonra gedərim. Qoca nənə indi də o biri nəvəsinin çarpayısına yaxınlaşdı. Nargilə, ay Nargilə, dur get bulaqdan su gətir, çay qoyaq, xörək hazırlayaq. Heç əl-üz yumağa da suyumuz yoxdur. Nargilə durub geyindi. Balaca kuzəni çiyninə alıb, eşiyə çıxdı. Tezcə də geri qayıtdı. O qədər qar yağıb ki, dedi, yol iz görünmür. Qoy bulağa iz düşsün, sonra gedib gətirərəm. Qoca nənə lap dilxor oldu. Qorxurdu ki, gedə, yolda izdə qara batıb qala. Bəs indi necə olsun? Məcbur olub, balaca nəvəsinin yatdığı çarpayıya yaxınlaşdı. Ay aslan, aslan, dur get bulaqdan su gətir, çay qoyub içək. Evdə bir gilə də suyumuz yoxdur. Aslan yerindən sıçrayıb qalxdı. Tezcə geyindi. Vedrəni götürüb eşiyə çıxdı. Qoca nənə ilə Südabə xalanın gözü qapıda qalmışdı. Onlara elə gəlirdi ki, aslan da indicə geri qayıdacaq. Biraz keçmişdi, qoca nənə pəncərənin qabağına gəldi. Bulağa gedən qarı yola baxdı. Ayaqlarına uzun boğaz çəkmə geyinmiş nəvəsinin qara bata-bata getdiyini görəcək, xoşbəxtliklə gülümsədi və ürəyində dedi, mənim qoçaq balam, oxumaqda da, işdə də mənim birinci balam.